Kəlbəcərlə sərhəddə yerləşən Ermənistanın Geqarqunik rayonunun Qut kəndi ərazisində baş verən insidenti Ermənistan Müdafiə Nazirliyi təsdiqləyib. Ermənistan Müdafiə Nazirliyi heyvanlarını otaran Qut kənd sakininin sərhəddə yaxınlaşdığını və bu zaman Azərbaycan ordusunun xəbərdarlıq atəşi açdığını bildirib. Rəsmi açıqlamada heyvanların bəzilərinin Azərbaycan ərazisinə daxil olduğu da etiraf edilib. Qeyd edilib ki, qalan heyvanlar geri aparılıb. Xatırladaq ki, bundan öncə 100 baş qoyunun Azərbaycan sərhədləri daxilinə keçdiyi, Azərbaycan ərazisinə girməyə çalışan erməni çobanın isə ərazidən qovulduğu bildirilmişdi. Qeyd edək ki, ermənilərin çoban və qoyunotaran adı ilə sərhədlərimizə sızması ehtimalı da böyükdür. Belə ki, ermənilər artıq dəfələrlə Azərbaycan sərhədlərini keçərək terror aktı törədiblər. 27 mayda isə Azərbaycan ordusunun təminat yoluna mina döşəyən 6 diversant terrorçu yaxalanıb. Azərbaycan Müdafiə Nazirliyi isə Kəlbəcər rayonu istiqamətində sərhəddə baş verən atışma barədə Ermənistan mətbuatının yaydığı məlumatı təkzib edib. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Vaqif Dərgahlı bildirib. Sərhəddə vəziyyət sakitdir. Atəşkəsin pozulması halı qeydə alınmayıb. Ermənistan Müdafiə Nazirliyinin yaydığı xəbər bir daha bölgədəki vəziyyəti gərginləşdirməyə yönəlmiş təxribatdır deyə Vaqif Dərgahlı əlavə edib.